solda. Sen söyle. Sen söyle. Mərkəzi Ordu İdman Qrubu oyunda hesabı açır. Mərkəzi Ordu İdman Qrubunun heyətində qolun müəllifi 11 nömrəli futbolçu İlham Allahverdiyev. Mərkəzi Ordu İdman Qrubu Səbal 2. 1-0. Mərkəzi Ordu İdman Qrubu hesab arasındakı fərqi artırır. Mərkəzi Ordu İdman Qrubunun heyətində ikinci qolun müəllifi 44 nömrəli futbolçu Samir Aliyev. Mərkəzi Ordu İdman Qrubu Səbal 2. 2-0. Səbal 2 komandasının heyətində qolun müəllifi 79 nömrəli futbolçu Xəyal Bədirov. Mərkəzi Ordu İdman Klubu Səbal 2. 2-1. Mərkəzi Ordu İdman Klubu hesab arasındakı fərqi artırır. Mərkəzi Ordu İdman Klubunun heyətində 3-cü qolun müəllifi 10 nömrəli futbolçu Muxtar Nəzərli. Mərkəzi Ordu İdman Klubu Səbal 2. 3-1.
Çiğdem'e penalı verir misiniz? Burada da 6 dakika şey yaptınız. 6 dakika da öyle.